Hər vaxtınız xeyir. Vaşinqtonun Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bu gün dünyaya baxışda izləyəcəksiniz. Bakıda ticarət mərkəzində yanğın. Pompeo Rusiyanın hərbi qüvvəsini Venezueladan çıxarmağa çağırıb. Müstəqil ekspertlər Boeing-in təhlükəsizlik sertifikatlarını təhqir edəcək. Bakının Nizami rayonu Qaraqarayev prospektində baş verən yanğın zamanı bir nəfər əlinin kəsilməsi ilə bağlı xəstəxanaya yerləşdirilib. Bunu Səhiyyə Nazirliyinin mətbuat xidmətindən bildiriblər. Nazirlikdən verilən məlumata görə, həmin şəxs 3 saylı sabunçu rayon xəstəxanasına yerləşdirilib. Səhiyyə Nazirliyindən bildirilib ki, onun şəxsiyyəti hələ dəyərləşdirilməyib, amma Fövqəladə Hallar Nazirliyinin əməkdaşı olduğu məlumdur. Nazirlikdən verilən məlumata görə, hadisə yerində Nazirliyin 6 briqadası fəaliyyət göstərir. Yerli sakinlərin bildirdiyinə görə, yanğın söndürənlər səhər saatlarında müəyyən tədbirlər gördükdən sonra yanğının tam söndürdüyünü güman ediblər. Bundan sonra çıxıb gediblər. Ancaq yanğın tam sönməyib və sonra daha da şiddətlənib. Yanğın söndürən maşınlar yenidən qayıdıblar. Bakının 8-ci kilometrə adlanan ərazisindəki Diglas ticarət mərkəzində və digər təyinatlı obyektlərin yerləşdiyi ərazidə davam edən yanğının söndürülməsinə aviasiya dəstəsinin 2 vertolyotu cəlb olunub. Şahidlərin dediyinə görə, ticarət mərkəzi yararsız hala düşüb. Yanğının yaxınlıqdakı yaşayış binasına keçməsi təhlükəsinin qarşısı alınıb. Alov elektrik naqillərini də sıradan çıxarıb. Yanğının baş verdiyi Qaraqarayev prospektində hərəkət məhdudlaşdırılıb. Bu barədə isə Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev məlumat verib. Hazırda həmin istiqamətdə hərəkət edən marşrut avtobuslarının Bəkir, Çobanzadə və Məhsəti Gəncəvi küçələrindən keçməklə fəaliyyətlərini davam etdirdikləri bildirilib. Verilən məlumata görə bu dəyişiklik müvəqqəti xarakter daşıyır. ABŞ dövlət katibi Mike Pompeo Rusiyalı həmkarlarına xəbərdarlıq edib ki, ABŞ Rusiyanın Venezuelada siyasi gərginlik yaratmasına kənardan tamaşa etməyəcək. Dövlət Departamenti xəbər verir ki, Pompeo bazar ertəsi Rusiya Xarişlər Naziri Sergey Lavrova telefonla bildirib ki, Rusiyanın Maduro rejiminə hərbi dəstək göstərməsi böyük əksəriyyətlə müvəqqəti prezident Juan Guaidonu dəstəkləyən Venezuela xalqının istirabının uzanmasına səbəb ola bilər. Venezuela və Rusiya mətbuatı məlumat verir ki, iki Rusiya hərbi təyyarəsi bazar ertəsi Venezuelaya Rusiya müdafiə rəsmiləri və təxminən 100 hərbi qüvvə və avadanlığı apardıqdan sonra Moskvaya dönüb. Dövlət katibi Rusiyanın qeyri-konstruktiv rəftarını dayandırmasına və Venezuela xalqının daha firavan gələcəyini fikirləşən əksər qərb yarımkürəsi ölkələrinə qoşulmasına çağırıb. Bu arada bazar ertəsi Pentagon ilk dəfə Sakit Okean üzərində raket əleyhinə sistemini sınaqdan keçirib. Kaliforniyanın cənubunda keçirilən sınaq zamanı yerin altından 2 raket buraxılıb. Hava qüvvələri rəsmisi general-leytinant Samuel Graves deyib ki, sistem tamamilə özünü doğruldub. O deyib ki, sınağın nəticəsi real təhlükənin qarşısını almaq üçün etibarlı olduğunu nümayiş etdirib. İsrailin hərbi təyyarələri çərşənbə axşamı Qəzza zolağına hücumlar həyata keçirdiyi bir vaxt İsrail ordusu Fələstin ərazisindən raket atəşlərinin davam etdiyini bildirib. Döyüşlər fələstinlərin İsrail ərazilərini raket atəşinə cavab olaraq İsrailin Qəzza zolağına hava hücumları həyata keçirməsindən sonra başlayıb. Bazar ertəsi axşam İsrailin hərbi təyyarələri Həmas lideri İsmail Haniyənin ofisinə daxil olmaqla Qəzza zolağında onlarla mövqeyi hədəf alıb. Həmasın İsrail ərazisindəki evdə 7 nəfərin yaralanması ilə nəticələnən raket hücumuna cavab olaraq İsrailin Qəzza zolağına hava hücumları zamanı ölənlər və yaralananlar barədə məlumat verilməyib. İsrailə qarşı ikinci hücumun ölkənin başnaziri Benyamin Netanyahu-nu Vaşinqtona səfərini qısa tutmasına məcbur etsə də, o vətəninə prezident Trampın Birləşmiş Ştatların İsrailin Qolan təpələrini əhatə edən suverenliyini tanımasını bəyan etməsindən sonra dönüb. Müstəqil ekspertlərdən ibarət bir qrup ABŞ tənzimləyicilərinin Boeing 737 MAX 8 təyyarələrinin qəzaya uğramasından sonra təyyarələrin uçmaq üçün təhlükəsiz olduğunu necə təsdiq etdiklərini təhqir edəcək. Federal Aviasiya Administrasiyası bildirib ki, onlar heç vaxt şirkətlərə özlərinin nizamlamalarına və ya təyyarələrini özlərinin sertifikatlaşdırmalarına icazə verməyib. Bu təhqiqat Boeing 737 MAX 8 təyyarəsinin 2 həftə öncə
Efiopiyada, oktyabr ayında isə İndoneziyada qəzaya uğramasından sonraya təsadüf edib. Təhqiqatçılar qəzalara təyyarənin havada ilişib qalmasının qarşısını almaq üçün burnunu aşağı salan manevr sisteminin səbəb olduğundan şübhələnir. Boeing problemi həll etmək üçün yeni software üzərində işləməyə başlayıb. Dünya boyu hava yolları şirkətləri MAX 8-dən istifadəni hər iki qəza ilə bağlı istintaq bitənədək təxirə salıb. Boeing çərşənbə günü bir qrup pilot, texnik və federal tənzimləyicilərə MAX 8-dən istifadəni bərpa etmək üçün hansı addımlar atdığına dair məlumat verəcək. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasına sizə sağollaşıram. Salamat qalın.